yayında. Şərqlə bazar qonaqlarımla özəl yayında. Ayır benim ekranlarında özəl yayında. Şərqlə bazar qonaqlarımla özəl yayında. Ayır benim ekranlarında özəl yayında. Şərqlə bazar qonaqlarımla özəl yayında. Ayır benim ekranlarında özəl yayında. Верлишим баш спонсоры Берга чайлары. Хсуси спонсор Чипсим чипсляры. Сенсиз. Сен унутма гучун һәр көн һәр кече. Ялварып Танрыдан мен güç istedim. Гүнәһсез калбыма зөлмәде дә. Сени хаятымнан силмәй istedim. Düşündüm o sandı ayrılık demek. Arkama bakmadan çekim gedim. Yüz yüze gelende çırpındı yürek. Yaşardı gözlerim tutuldu dilim. İnan ki faydası yok hiç değil. Senin sevgini ben yaşayırım. Gözüm, teşekkür ederim. Ben her birinize teşekkürümü bildiririm. Var olun ve herkes salamlıyorum. Bu özelliği hakikaten de özel medya ve Kazım elimeldi. Çok bunu teşekkür ederim. Ben çok alkışlıyorum size. Hakikaten. Çok sağ ol Elnur. Var olun, sağ olun. Var olun. Old Baku'dans ayrılmayın hele bizden. Oh. Teşekkür ederim bu mühteşem performans için. Elnur hoş geldin özele. Teşekkür ederim. Bu mahnıda deyilen o bu söz var ya, sen benden uzaklaştıkça ben sana yakınlaşıram. Bu söz sana ait. Ben bunu elledim. Uzaklaştıkça yakınlaşıram. Bu söz benden sana ait. Çünkü sen ha özele belediğimde vakt tapmadıkça ben biraz daha sana yakınlaştım. Ama ben biraz demezdim. Daha yakınlaştım. Kazım ben öyle demezdim. Ben çünkü hakikaten de benim hürmet ettiğim komandalar var. Yani o ne demekti?
Həddən artıq işinin peşəkarı olan komandalardır ki, mən ancaq orada varam. Onlardan deyərdim ki, özəllərindən biri məhz sizin kollektivdir, sizin komandadır. Ola bilməz ki, Kazım məni dəvət eləsin, mən gəlmir. Bu mümkün deyil. Çox sağ ol. Düzdür, ola bilər ki, biraz vaxt keçsin. Çünki vaxt imkansızlığından belə. Amma sizdə mütləq şəkildə mən olmalıyam. Çünki ki, siz kollektiv olaraq işinizin peşəkarı olan insanlarsınız. Çox təşəkkür edirəm. Əlbəttə ki, bunun bir səbəbi var idi. Çünki Elnurun bax elə ilk dinlədiyiniz mahnısı, məşhur Sənsiz mahnısını biz biraz bəli, şərq üslublu versiyada, aranjmanda dinləmiş olduq və o bax dansda çox gözəl bir rəqs və geyimlə bu mahnını biraz daha canlandırdılar. Ya bu acan, özəl media olaraq bu da özəldir, həqiqətən. Bəli. Heç nədən mənim xəbərim yoxdur. Mən sizə təşəkkür edirəm. Mən təşəkkür edirəm. Hələ gedişatda başqa özəlliklər görəcəyik. Nələr səni gözləyir. Bugün bazar günüdür. Hamınıza xoş istirahətlər arzulayırıq, hörmətli tamaşaçılarımız. Elnur Məmmədovun bir-birindən gözəl mahnıları ilə düşünürəm ki, həftə sonunuz daha maraqlı keçəcək. Bugünkü repertuarda mənim də bir balaca qatqılarım var. Məsəl üçün, elə indi eşidəcəyimiz Sərin gecələr kimi. Çünki bir neçə müddətdir hökm sürən mülayim və yaz havasından sonra artıq gecələr yavaş-yavaş sərin keçməyə başlayır. Ona görə də sərin gecələr mütləq olmalıydı özəldə. Axşamınız xeyir olsun. Bu axşam dəyərli dostum Elnur Məmmədov özəldə qonağımızdır.
çox sevirəm bu mahnı. Həqiqətən çox sevdiyim mahnılardan biri idi. Bu axşam biz özəldə tək deyilik. Bizim deməli proqramımızın ənənəvi musiqiçi dostlarımız Yolçu Bənd, çox təşəkkür edirəm sizə və Elnurun son illərdə möhkəm, sıx həm dostluq etdiyi, həm də əməkdaşlıq etdiyi çox istedadlı musiqiçi dostumuz Rasim Əsgərov. Əziz qardaşımız. Bəli, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz hamınız. Mən Rasimə təşəkkürümü bildirəm. Niyə görə Rasimə təşəkkürümü bildirəm? Çünki bu son vaxtlar hər bəstəni oxuya bilmirəm, hər aranjmanı oxuya bilmirəm. Rasimə yığıram, deyirəm, Rasim, mənə elə bir aranjman, elə bir bəstə olmalıdır ki, mən onu oxuya bilim. Elə gözəl bəstələri, elə gözəl aranjmanlar təqdim edir. Bu yaxınlarda bir neçə yeni əsərlər təqdim edəcək, inşallah. Bugün biri olacaq. Rasim Əsgərovun aranjmanında. Bugün də biri olacaq, deyəsən. Bugün də biri olacaq. Elnur repertuarının gəlmiş-keçmiş ən yaxşı mahnılarından birini bugün akustik versiyada ilk dəfə özəldə eşitmiş olacaqsınız, hörməti tamaşaçılarımız. 20 ildən sonra yenə də. Özəldə. 20 ildən sonra yenə də mahnıya müraciət eləmişik. İlk oxuduğum mahnıdır, birazdan oxuyacaq inşallah. Rasim adı mənim üçün çox doğmadır, çünki mənim övladımın adı Rasim deyir. Ay, maşallah, qorxsun. Çünki atamın adını qoymuşuq ona. Ona görə də, yəni, Rasim, biləsən ki, sənin adın mənim üçün çox doğmadır, bir daha xoş gəldin. Allah var eləsin, maşallah olsun. Elnur, biz yenə mahnı eşitmək istəyirik. Və bugün istədim ki, ritmik, dinamik mahnılar çox olsun, amma Elnur demək, həm də lirik mahnıların mahir ifaçısı demək. Çünki səndə lirik mahnılar bir başqa alınır, yəni bunu etiraf edək. Yəni, minlərlə insanın həyat, sevgi, ayrılıq hekayəsindən bəhs edən sənin mahnıların var. Yəni, qəlbə toxunan sanki o insanın həyatına, belə deyim, ifa olunub. Məsəl üçün, 2006-cı illərdə mən İctimai Radioda çalışanda gecə söhbətləri bir proqramım var idi. Sən də gəlmişdin, Natabanla gəlmişdin yanılmıramsa. Salam olsun bu arada. Və orada o illərdə bir mahnı var idi. Niyə? O mahnı gecə söhbətlərinin himni idi. Yəni, o qədər sevirdilər o mahnını. İndi, amma tam əks olaraq, ritmik bir musiqi kaş ki eşidəcəyik və səni Old Baku Dance qrupunun peşəkkar ifaçıları səni müşahidə edəcəklər. Çox fərqli geyimləri var, diqqət ekranlara. Elnur, amma öncə, mahnını dinləməmişdən öncə mən sənə bizim proqramımızın baş sponsoru. Azərbaycanı birgə gəzdiyimiz Berga. Eynən, çox doğru. Bax, görürsünüz. Təşəkkür edirəm, Nur. Proqramımızın baş sponsoru dadlı, ləzzətli, hər bir evdə, hər gün dəmlənən çay, Berga çaydır. Ümumiyyətlə, mən düşünəm ki, çay çox doğma bir içkidir. Yəni, hətta evdə nə idim, bekaram dediyində gedib özündən bir qəşəng çay süzə bilərsən, əhvalını düzəldə bilərsən. Xüsusilə, əgər o çay Berga çaydırsa, Berganın müxtəlif dad çeşidləri vardır. Görürsünüz indi ekranlarımızda. Hər kəs öz ağız dadına uyğun Berganı seçməklə əhvalını yaxşı edə bilər. Bergadan bizim dəyərli qonağımız Elnur Məmmədova hədiyə edirik. Elnur, bu artıq sənə Bergadan bilmirəm neçənci hədiyədir təqdim edirik. Çox, çox. Yenə də sənə dadlı, ləzzətli Bergadan, əhvalımızı dəyişdirən Bergadan hədiyə paketi bizdən qəbul et. Nuş olsun, Berga əhvalımızı dəyişdirəcək. Dəyərli tamaşaçılar, proqramımızın xüsusi sponsoru isə Elnurun, bu axşamki dəyərli qonağımızın yaxın dostunun siması olduğu Çipsim çipsləri, çipsim çipsləri doğma Azərbaycanımızın tarlalarından süfrənizə əl dəymədən qablaşdırılır. Çipsim şəhərin bütün mağazalarında satılır, çünki çipsimin soruşan çoxdur. Çipsim Azərbaycan brendi olaraq, Azərbaycan məhsulu olaraq öz sahəsində nömrə birdir. Çünki o dadlıdır, tam təbii kartofdan hazırlanır və ən əsası az yaşlar da dada bilər. Çünki adı üstündə. Çipsim Azərbaycan məhsulu və tam təbii kartofdan hazırlanan. Buyur, əzizim. Təşəkkür edirəm, var olun, mənim əzizlərim. Verilişin baş sponsoru Berga çayları. Xüsusi sponsor Çipsim çipsləri.
Kaşkı gözlerini görmek için ben aynaya bakanda eksin olaydım. Kaşkı izlerini tatmak için ben arkanca sürünen körge olaydım. Kaşkı gözlerini görmek için ben aynaya bakanda eksin olaydım. Keşmen olaydım seher üfüklerde ağlaşan yanan güneşim şu ası keşmen olaydım. Geceler ıslamada nazlı sayırsan vurducun biri de keşmen olaydım. Geceler ıslamada nazlı sayırsan vurducun biri de keşmen olaydım. Güzeldi, gitmeyin. Hakikaten de ben hanımlarımı alkışlayıram, var olun. Teşekkürler. Bu hafta yağmurlu bir haftaydı. Ona göre de bu çetir tam yerine düştü. Çok sağ olun, minnettarım size. Biz sizi özel kulise yola salırız ki Ennur'un növbəti mahnıları için məşqinizi edəsiniz ve elbette ki elbisenizi de değişesiniz. Çünkü növbəti mahnıda fərqli şov, fərqli performans izləmiş olacaqsınız. Bu kaşkı mahnısını mən çox sevirəm. Bu mahnıda indi dinlədim və bir söz mənim diqqətimi çəkdi. Şagir, o ulduzun bir yo. Ulduzun biri də mən olaydım. Ulduzun biri də sənsən olsun. Yəni show biznesdə, yəni ki xoşun gəlir ulduz sözündən. Gecələr səmada parlayan ulduzdan. Onu ki çıxdım da. Yəni o sözünü ulduzun biri də kaş mən olaydım varsan, ulduzun biri də sənsən. Amma xoşun gəlirmi bu sözdən, ulduz sözündən? Yəni Azərbaycan daxilində olar. Yani ama harasa xarici giden de ulduz anlamı tam başka bir şey oldu. Başa düştüm. Bəs ləqəblərə münasibətin necədir? Şov biznesində müxtəlif ləqəblər var. Məsəl üçün ifaçı özü-özünə ləqəb qoyur və jurnalistlərdən tələb edir və xahiş edir ki, məni bu cür təqdim edin öz yazılarınızda və yaxud da ki aparıcı kimi məni belə təqdim edin. Və bir də tamaşaçının həqiqətən də verdiyi adlar var. Məsəl üçün Aygün Kazımovaya tamaşaçı diva adı verir. Məsəl üçün özü qoyub da tamaşaçı adı verir. Məsəl üçün dedim indi bu misalı. Sən ləqəbə necə baxırsan? Valla bir şey diyeyim, herkesin fikrini çok güzel yanaşıram, hürmetle yanaşıram, bəli. Ve sevmirəm de bir düzeliş edeyim ya pretenziya, ya nesil bir... Kapriz edersin.
Yok, ümumiyyətcə kapriz deyil. Nəsə, düzəliş etməyi sevmirəm. Hmm. Çünki hər kəsin özü haqqında düşüncələri var. Özü barədə, özündə düşüncələri var da. Bəli. Bu yerdə ona görə çox gözəl yanaşıram və nə söz deməyi sevmirəm, nəsə bir fikir bildirməyi sevmirəm, hörmətlə də yanaşıram. Yaxşı, sən bizim bu camiyada hansı ifaçıya, hansı müğənniyə, həmkarına, dostuna məs onun ləqəbini çox yaraşdırırsan. Bax, bu ona çox yaraşdı. Çünki bəzən şişirdilmiş və bayağı və bir də layiqindən artıq təqdimatlar da olur bəzi aparıcılar tərəfindən müğənnilərə. Yaraşdırdığın ləqəb kimdir bizim show biznesdə? Kəzim, mən ümumiyyətcə bizim camiyə anlamını mən çox uzaq bir insanam. Hı-hı. Bizim camiyə deyilən anlamda çox uzaqam. Səhnədə olan insana mən ümumiyyətcə sənət insanı kimi deyil, bir tamaşaçı kimi yanaşıram. Deyərdim ki, ən gözəl ləqəb mi deyim, gözəl deyilən titul mu deyim? Titul. Onlarımsa deyərdim ki, Azərbaycanda iki nəfərə gözəl yaraşdırırım. Maraqlıdır ki, həqiqətən, hamımızın onların mahnıları, onların səhnə performansları, onların təqdim etdikləri, hansısa bir addımları hər kəsi heyrətə gətirən iki sənət insanı var ki, bunu hər kəs deyir. Kim? Yəni, deyərdim ki, ümumiyyətcə, Azərbaycan, son zamanların Azərbaycanın estradasının banisi deyərdim, xanımlardan Aygün Kəzimovadır. Ona hansı titul yaraşdırdı? Diva deyilən. Diva. Ümumiyyətcə, tək diva getmir. Ümumiyyətcə, ən deyilən xoş sözlər, nə gözəl titullar varsa yaraşır. Bəs digəri ki? Digər də bəylərdən də Faiq Ağay. Nə yaraşdırdı? Yəni, hansı titulu? Yəni, hamının dilində bitən Cənab Qızıl Şiləgər. Qızıl Şiləgər. O titul deyil, o rəsmi həqiqətən ümumiyyətcədə, yəni, bir tituldur, rəsmi tituldur. Rəsminə, yəni 95-ci ildə yanılmıramsa keçirilən Cənab Qızıl Şiləgər yəni, ümumiyyətcə, bu olur. İki insana hər bir şey yaraşır, hər bir gözəl statuslar mı deyim, titullar mı deyim, bunlar hamısı yaraşır. Çünki həqiqətən də Azərbaycan estradasında show business, show estra, yəni anlamı deyiləndə ən gözəl performanslar mı deyim, ən gözəl addımlar mı atan, nümunəvi addımları atan klip tərəfindən, mahnı tərəfindən, aranjman ümumiyyətcə də bu iki nəfərdir. Çox yaxşı. Bu iki nəfərə hər bir gözəl titulları yaraşdırır. Hörmətli tamaşaçılar, verilişin əvvəlindən izləmişsinizsə bizi, biz bir anons etdik. Bu axşam özəldə yeni bir mahnı olacaq deyə. Daha doğrusu, çox sevdiyiniz bir mahnıdır. Sadəcə yeni aranjmanda, akustik versiyada. Şeron qrupundan ayrılandan sonra solo karyerasına məhz bu mahnı ilə başladı və mahnı ilk çıxdığı gün ölkədə bum söhbət. Göhər Həsənzadə bəstəsi olan Belə Olar mı mantısına gedir və 20 ildən sonra Elnur ilk dəfə özəldə Belə Olar mını akustik versiyada təqdim edəcək. Bu işdə Rasim Əskərovun əməyi vardır, əziyyəti tək vardır. Tək əməyi deyil, ümumiyyətcə fikir. İdeya. İdeya, fikir məhz Rasim Əskərovun ideyasıdır. Elə bu təklif eləyəndə dedim Rasim, mütləq şəkildə bunu eləyək. Çünki həqiqətən də Rasimi mən ümumiyyətcə kəşf elədim. Həqiqətən, biz uşaqlığımızdan bura kimin piano ifalarını dinləyib sevmişik? Vakif Mustafazadənin, onun caz muğamı, sintezi, o gözəl əsərləri. Mən indi, məsəl üçün, o ifanı ancaq Rasim Əskərovda eşidirəm. Ona görə mən Rasimin həqiqətən də ifaları, ideyaları mənə çox maraqlıdır. Həm gənc olaraq çox istedadlı bir gəncdir. Həm də ideyaları, fikirləri çox maraqlıdır. Və bu yaxınlarda da çox gözəl proyektlər təqdim edəcəyik inşallah. İnşallah. O zaman edək belə olar bunu Mütfək. İlk dəfə özəldə akustik versiyada. Həsrətin səni məndən aldı Ürəyim için yanar gedər Həsrətin talimə silinməz bir ləkə saldı Ürəyim sənin üçün üsyan edər
haberin var mı? Ettiklerini Tanrı bağışlar mı? Kısmetindeki seçim yalan eder. Bahtimi diz üstte çöktürdüm, sana borcu var mı? Hatiren geçenleri yıkıp gider. Melodar mı? Sen beni bu dünyaya bağışlayar mısın? Sen alın yazım elle paylaşır mısın? Beni hayata küstürmeye de hakkın var mı? Sen benim çektiklerimi anlayar mısın? Sen itirdiğim ömrü geri kaytarar mısın? Böyle olur mu? Böyle olur mu? Geceler yanında kabus dolanır mı? Günahlarında seni her an izler. Geceler tenha otağında sessizlik dolar mı? Sevgimin kasabından seni izler. Haberin var mı? Ettiklerini Tanrı bağışlar mı? Kısmetindeki seçim yalan eder. Bahtimi diz üstte çöktürdün, sana borcu var mı? Hatiren geçenleri yıkıp gider. Belalar mı? Sen beni bu dünyaya bağışlayar mısın? Sen alın yazımım elle paylaşır mısın? Beni hayata küstürmeye de hakkın var mı? Sen benim çektiklerimi anlayar mısın? Sen itirdiğim ömrü geri kaytarar mısın? Bela olar mı? Bela olar mı? Açıp kızıl gülleri, oklar yoldan iler, kızın şirin dilleri. Oklar yoldan iler, bu Leyli, kızın şirin dilleri. Bu Leyli, Aleyli Leyli Leyli, bu Leyli, alem senden gileyli, hı Leyli. Üstünden dikmişim güzel kızlar içinde.
Azərbaycanın xalq mahnısı olan Muleyli dinləmiş oldunuz. Mənim üçün də çox doğru bir mahnıdır. Baxın, Muleyli'nin mənası budur. Hamı deyir ki, Buleyli. Çünki mən özüm də Buleyli bilirdim. Amma Muleylidir. Muleylinin mənası, nədir? Bax, incə, zərif xanımlar deməkdir. Amma Muleyli. Yəni, onun müzakirələrə səbəb olmasının səbəbi odur ki, yəni müraciət edirsən də Buleyli deyə. Amma o deyil. Mən də elə bilirdim. Nəinki mən? Bütün bu mahnıya müraciət edən hər kəs Buleyli deyə oxumuşuq. Hamımız elə bilmiş ki, bu Leyli deməkdir. Bəli. Amma xeyr, Muleyli deməkdir. Onun mənasını öyrəndik. Yəni incə Leyli deməkdir. İncə zərif xanım. Yəni incə deməkdir. Bəli, bəli, Muleyli. Aydındır. Çox sağ olun, Mu xanımlar. Var ol. Və burada bir bəyimiz də var. Təşəkkürümü bildirəm. Bəli, əlbəttə ki, əlbəttə ki, rəqsi ilə hər dəfə bizim bu səhnənin, o bir söz var, deyir, səhnənin tozunu udmaq. Bax, bu oğlana aiddir bu söz xüsusilə. Muleyli mənim üçün çox doğma mahnıdır, bilirsən də niyə? Bilirəm. Çünki mən 2 il ərzində 106 gecədə Muleyli radio şousu qalmaqallı bir veriliş aparmışam. O mənim yaradıcılığımın gəlmiş keçmiş ən qalmaqallı verilişi idi. Hə, onu deyirdim ki, Muleyli çox qalmaqallı bir veriliş idi. Mənim yaradıcılığımın gəlmiş keçmiş ən səsküllü verilişi idi. İndi mən sadəcə mənə təklif eləsələr, əsla elə bir veriliş aparmaram. Çünki qalmaqallar eləyənlərin sayı çoxdur. Düzü, o qalmaqalların əksəriyyəti çox bayağı qalmaqallar və quraşdırılmış qalmaqallar idi. Amma məndə çox səmimi qalmaqalı idi. Nəsə, amma bizim vaxtda, bizim əvvəlki gənc vaxtlarımızda atdığımız addımlar, ümumiyyətcə imzalarımız altında olan verilişlər, mahnıların dəyəri var idi. Dadı, duzu var idi. İndi adi, məsələn, deyərdim ki, qalmaqal yaratmağı demirəm. Ümumiyyətcə, qalmaqalların özündə bir dad-duz qalmayıb. Çünki o vaxtı jurnalistlər, qəzet yazarları, o vaxtı saytlar çox fəaliyyətdə deyildi. Televiziya verilişləri əsas ulduzları başa-baş gətirirdilər. İndi qalmaqal istəyir də onsuz da. Qalmaqal istəyənə qalmaqal verirsiniz. Öz istəyi ilə ki, gündəm olsun. O qalmaqal olmur axı. Buradan elə səslənirəm. Bax, bugünkü televizyon işçilərinə, sayt işlədənlərə bacarırsınızsa, bizim əsas ulduzlarımızı bir başa-baş gətirin, görüm, gətirə bilərsiniz. Yox, ancaq qalmaqal istəyənə qalmaqal verirsiniz. Yəni, onun nə harası qalmaqal olur. Ona görə orada səmimiyyət yoxdur. Ona görə orada təbiilik yoxdur. Amma bizim proqramda təbiilik var, səmimiyyət var. Bol musiqi var, musiqi olan yerdə səmimiyyət var. Və əlbəttə ki, Elnur var. Elnurun mahnıları həqiqətən də, yəni xüsusi incəli ilə seçilmiş mahnılardır. Elnur hər addımına, yəni bizim musiqi aləmində hər addımına önəm verən ifaçılar çox azdır. Bunu desəm, nə nəticələr olar deyə, xüsusilə mahnı seçiminə çox incəli yanaşan bilsən. Ona görə də biz səninlə... Mütləq, adi sözlərə qədər çox önəmli bir konsert oldu Azərbaycanda bu yaxınlarda. Bəli. O konsertdə mən özüm dilə gəlib dedim, niyə görə deyirəm bunu? Mütləq şəkildə bunu dönə-dönə belə vurğuluyuram. Ona görə ki, qoy bilsinlər. Bəzən olur ki, məsəl üçün, bu insanın əziyyətini elə bir insanın, elə bir şirkətin adına eləyirlər. Bu insan qalır, əziyyəti çəkən, bütün ideyanı quran bu insandır. Amma bu insanın əziyyətini elə yerə vurğuluyurlar ki, bu insan qalır qıraqda. Mən həqiqətən də bu yaxınlarda konsertdə də qeyd elədim. Kəzim, işinin peşəkarı o kəsdi ki, həqiqətən də işini doğru düzgün həyata keçirir. İnsanların qəbul edəcək şəkildə həyata keçirir və onu hazırlayır. Həqiqətən də elə sənət insanları var ki, o insanları siz bir səhnədə ancaq önəmli tədbirlərdə görə bilərsiniz. Amma elə önəmli olmayan, məsələn, önəmli olmayan nəyi deyirəm? Yəni, heç bir dövlət tədbiri deyil. Yəni, bildiyimiz önəmli tədbir dövlət tədbirdir. Elə, məsəl üçün, münasibəti olmayan sənət insanlar var ki, orada bir nəfər kimi ikisi də dura bilər, üçü də dura bilər yan-yana. Danışmaya. Bəli, bəli. Yəni, mən bunun şahidləri olmuşam da. Amma elə insanlar var ki, bu caniyədə. Yəni, Azərbaycan incə sənət camiyasında elə təşkilatçı, elə aparıcı, elə DJ, elə insan var ki, o insan həm qazandığı hörmətinə görə, həm ağlına, həm savadına, həm peşəkarlığına görə bir nəfər kimi sənətindən asılı olmayaraq, astar belə
o insanın her bir anında yanında olurlar. Onlardan biri sensin Kazım. Mən burada mütləq bir məqamı vurğulamalıyam. Mənim də güvəndiyim insanlar və güvəndiyim məqamlar var. Çünki mən, əgər sənin kimi önəmli ulduzları, sənin kimi özün də o konsertdə gördün kimlər var idi? Aygün Kazımova, Brilliant Dadaşova, sən, Sevda Ələkbərzadə. Keçən dəfəkində, məsəl üçün, Röya da oradaydı. Bir çox sənət insanları yan-yanaydı hamısı. Bəli. Və mən bilirsən, mən öz çalışdığım özəl medianın başda rəhbərli mənim əziz dostum İlham İskəndərov olmaqla bütün komandaya güvənərək mən onu çağırdım. Çünki mən bildim ki, orada səhnə, orada işıqlanma, orada o təşkilatı tərəflər. Yəni, mən tək deyiləm, hər bir uğurun... Mən hələ onları qırağa qoyuram da. Hər bir uğurun... Bunu dəvət eləyəndə, üzr istəyirəm Kazım, çox üzr istəyirəm. O gözəl balavın çat günlərində sözü kəstim, üzr istəyirəm. Mən onu demək istəmirəm, mən sənin kimliyini mən demək istəyirəm ki, təşəkkür edirəm, üzr istəyirəm, sən deyə müracaq eləm, dostluğumuza görə sən deyirəm. Yəni, orada sən dəvət edirsənsə, artıq orada nə olacaq, nə cür olacaq maraqlı deyil. Sənin qazandığın hörmətin qarşılığında astar da olsa belə, hamımız deyirik ki, Kazım, sən dəvət edirsənsə, demək ki, ora yüksək şəkildə hazırlanır. Elnur, Aycan. Yenə gözəl bir mahnı işləyəcəyik. Sevgini unutmaq olmur. Olmur oradan da? Olmur, həqiqətən də. Amma bir şey deyim, mən bayaqdan qeyd eləmirəm. Sevgini unutmaq olmur da musiqisi mənə aiddi. Kəşkinin də musiqisi mənə aiddi. İfa etdiyim bir çox mahnıların müəllifliyi mənə aiddi. Çünki son zamanlar ümumiyyətcə çox çətinlik çəkirəm mahnı oxuyanda. Hər mahnını bəyənə bilmirəm. Oxuyum, dinləyin. Deyirlər sevgini unutmaq olur. Yalandım bu sözə, inanmıram. İnandım, aldandım, hələ yanıram. Öz etmiş sevgimi axtarıram. Sevgini unutmak olur.
inanmadım. Bravo, Ela. Bravo. Ela, teşekkür ederim. Hakikaten de bravo. Çok sağ olun. Old Baku Dance, bütün kolektifi çok sağ olun. Hakikaten çok yüksek, çok güzel, var olun. Çok sağ ol, Elnur, minnettarım. Biz birazdan yine güzel bir reks, güzel bir show izlemiş olacağı hörmətli tamaşaçılarımız Doğma ARB TV'de özel show devam etmektedir. Mən size bir daha verişimizin baş sponsorundan danışmak istedim. Söhbət dadlı, ləzzətli, hər gün evimizdə dəmlənən çay. Azərbaycanın sevilən çayı Berqa çayı. Berqa çayı insanda fərqli hisslər, fərqli duygular yaradır. Çünki Berqa çayının müxtəlif dad çeşidləri vardır. Məsəl üçün siz gecə yatmamışdan öncə özünüzə jasmin çayı dəmləmiş olsanız, o zaman əhvalınız daha yaxşı olacaq və yuxuya çox rahat bir şəkildə dalmış olacaqsınız. Eyni zamanda, məsəl üçün, əgər ətirli və meyvəli çayları sevirsinizsə, Dream, Enjoy çeşidlərini seçə bilərsiniz. Bir sözlə, Berqa hər halıyla gözəldir, dadlıdır, ləzzətlidir. Nuş olsun, olsun ki, əhvalınız düzəlsin Berqa ilə. Verilişimizin xüsusi sponsoru isə Chipsim Chipsləridir. Doğma Azərbaycanımızın tarlalarından süfrənizə əl dəymədən qablaşdırılaraq gətirilən Chipsim Chipslərinin də müxtəlif dad çeşidləri vardır. Kim istəsə sadə, klasik chipsləri seçə bilər, kimsə tomat dadında, kimsə pendirli, şüütlü, soğanlı. Bir sözlə, hər bir çeşidi ayrı-ayrılıqda gözəldir və ən əsası təbii kartofdan hazırlanır. Sevdiyiniz verilişlər, sevdiyiniz filmlər Chipsim Chipsləri ilə daha maraqla izlənəcək. Elnur, biz özəl şounu davam etdiririk və indi elə bir mahnı səslənəcək ki, hörmətli tamaşaçılar, bəlkə əminəm ki, siz də mənim kimi çoxdandır bu mahnını eşitmirdiniz. Əslində, bu bir ekspromt oldu. Bugünkü proqramda yox idi bu mahnı, amma birdən yadımıza düşdü mahnı. Ümumiyyəcə, çox ifa elətdiyi bu mahnıların. Spisik de ben vermemiştim bunu. Planı pozdun Kazım. Böyle, Kazım Bey'in öz saydı. Ona göre ben de seve seve yanaşırım. Sevdim, heçe saydın diye. Böyle. Bu mahnı bestekarın müellifi olarak Azerbaycanlı değil. Sen danış biraz. Böyle, bu mahnının müellifi benim çok yakın dostum. Kıbrıslıdı. Cemre Seziner. Harici vatandaş olsa da bile. O bizim türkümüzdü. Ondan da əlavə, musiqi təhsilini məhz Azərbaycanda alıb. Nə gözəl. Azərbaycanda konservatoriyanı bitirib, gitara, yəni gitaristi deyərdim. Bəli. Həm də çox Azərbaycana bağlı bir insandır. Çox gözəl. O zaman mən istəyirəm ki, bu mahnıda bizim səhnəmiz biraz daha rəngarəng olsun. Mən həm dəvət edirəm Yolçu Bəndin əməkdaşlarını, musiqiçilərini yanımıza. Həm də ki, bizim peşəkar rəqqaslarımız Old Baku Dance-dan yenə gözəl bir performans və sevdim, heçə saydım. Sevdim, gəldim, sən beni elinde kılıcı katlime ferman bekleyen ben sana hasret çöllerde bir yudum ümit gözleyen içimde hep acı sana yandım bir sevda besleyen kalbimi al da git sevgilim eğer gideceksen. Sevdim hiçe saydın, geldim yoka saydın, sen beni anlamazdın ya. Sevdim hiçe saydın, geldim yoka saydın, sen beni anlamazdın ya. Gel seninle bir ömür el ele yansın bu beden. Gözlerim yağmurlar yağdırır yokluğun bana ne gerek. Yanarım sevgilim yokluğundan iflah olmaz bu yürek. Yanarım sevgilim yokluğundan iflah olmaz bu yürek.
Sevdim hiçe saydın, geldim yoka saydın, sen beni anlamazdın yar. Sevdim hiçe saydın, geldim yoka saydın, sen beni anlamazdın yar. Sevdim hiçe saydın, geldim yoka saydın, sen beni anlamazdın yar. Sevdim hiçe saydın, geldim yoka saydın, sen beni anlamazdın ya. Elnur çoxdan da doğrudan da eşitmirdim bu mahnını və mən özüm eşitmirdim çoxdan da. Çox çox düzgün bir seçim etdik və bizim bu komanda Old Baku Dance və əlbəttə Yolçu Bənddə bizim bu gözəl mahnımızı biraz daha rəngarəng etdirdilər. Var olun. Çox sağ olun. Çox minnətdaram sizə. Uğurlar arzulayıram sizə. Buyurun. Elnur. Hacım. Mənə gəl ki sənin yaradıcılığında. Keşke mən ad günümdə gələrdim bura. Bugün elə bil mənim ad günüm. Düzdür, günah məndədir, mən gəlmədim. Çünki vaxt imkansızlığımdan. Amma elə biləm ki, Kazım, elə mənə doğum günü keçirdim burada. Mən sənə təşəkkürümü bildirəm, Kazım. Mən təşəkkür edirəm. Bəzi müğənnilər ki, üzr istəyirəm, mənim profilim bura deyil, keçin bura. Zarafat eləmirəm, bunu bilə də verin evlə. Əziyyət çəkirəm o mövzuda. Bir də görsən, mən aparcıyam, mənim yerim buradır. Mənim profilim buradır, bax, ora aparcının yeridir. Yox, mən buradan pis düşürəm, dirəm əliyyət. Kazım, sənin profilin gözəl nitqindir, mənim əzizim. İstəyir belə dur, istəyir belə dur, istəyir orada otur, istəyir burada otur. O gözəl nitqin sənin hər bir özəlliyindən xəbər verir, mənim əzizim. Onu problem hesab eləmə. Çox təşəkkür edirəm sənə bu proqram üçün. Mən sizə təşəkkürümü bildirirəm. Bugün burada yaşadıqlarımın hamısı həqiqətən də özəl idi. Bir sürpriz idi mənə. Mən çox sağımı bildirirəm. Özəl media kollektivi olaraq başda Kazım olmaqdan mənim əzizim var olun. Dəyərli musiqiçilər, dəyərli Old Baku Dance komandası və mənim əziz dostum Rasim, mən sənə çox sağımı bildirirəm ki, bugün mən xahiş elədim, gəldim bura. Çox sağ olun hər biriniz. Biz təşəkkür edirik. Mənim əzizlərim. Özəl media olaraq çalışırıq ki, Azərbaycan. Çox heyif ki, gec gəldim. Eyb yox. Çox heyif ki. Qismət bugün əymiş. Özəl media olaraq çalışırıq Azərbaycan televiziya məkanına. Keyfiyyətli verişlər təqdim edək. Onu gözəl vurğuladım, bax. Yəni, məqsədimiz budur, məqsədimiz budur. Çünki zatən onsuz da var da, yəni, eyni proqram var, qonaqlar gəlirlər, 4 nəfər, 5 nəfər. Amma biz istəyirik, yox, bu özəldir, həqiqətən də özəl. Adınıza doğrudan yaşadırsınız adınızı. Çox sağ olun. Özəl medianın özəl təqdimatları. Deyirlər, adətən ad günü də insan arzu tutarmış. Bugün sənin ad günün olmasa da, amma istəyirəm ürəyində bir arzu tutasan. Çünki insanın əhvalı yaxşı olanda da, deyir, ötürdüyü enerji və arzusu yerinə yetir. Bugün əhvalın çox yaxşıdır, çünki sənin sənətinə layiq bir proqram təqdim etdik. Ona görə bir arzu tut, bu mahnı ilə də biz sənə sağ ol deyirik. Gözəl arzular diləyim. Mən hər birimizin İçimizdə olan ən pik və ən gözəl arzularımıza çatmağımızı arzuluyuram. Və arzuluyuram ki, bütün negativlik hamısı arxada qalsın. Daima bizim xalqımız çiçəklənsin, inkişaf olsun. Çünki biz hal-hazırda dünyaya özümüzü bəyan etmiş bir dövlətik, xalqıq. Qalib Azərbaycanlıyıq biz. Ən böyük xoşbəxtçilikdir. Mən arzulayıram ki, nəinki verilişlərdə hər bir şeydə necə ki çiçəklənirik, bu daimi olsun, bu əbədi olsun. Allah bu xoşbəxtçiliyi bizə əbədi olaraq nəsib eləsin. Sənətindən, peşəsindən asılı olmayaraq zatən hamımız dövlətimizə, xalqımıza xidmət edirik. Xidmətimizdə belə ürəyə çıxılığından
belə həvəslə, ürəklə xidmət eləyək və var olaq. Amin. Nə qədər ki yaşayırıq, sağlam, gözəl hər bir şeyimizə nail olaq inşallah. Amin, amin. Kazım, mən çox salamı bildirəm bir daha. Sizin kollektivə, kamera arxası bütün əziyyət çəkən hər bir kəsə mən təşəkkürümü bildirirəm. Var olun, çox sağ olun. Sən sağ ol. Qarşıdan gələn 2024-cü ilin mübarək olsun. Yeni ilin mübarək olsun. 2024-də mənim üçün çox özəl bir il olacaq. İnşallah, bol sənət uğurları arzulayıram sənə. Can sağlığı, qalan hər şey düzələndir. Hörmətli tamaşaçılarımız, siz mənim bu axşam dəyərli qonağım Elnur Məmmədovla özəl şovumuzu izlədiniz. Əyləndik, biraz xəyallara daldıq Elnurun lirik mahnıları ilə. Rəqs etdik və düşünürəm ki, gözəl bir həftə sonu keçirdik bərabər, hep bərabər. Odur ki, növbəti həftə yenidən bol əyləncəli musiqili özələ baxmağı unutmayın. Diqqətinizə görə minnətdarıq. Neçə vaxtı görüşmürük, ayrı düşüb yollarımız. Bəlkə biz başa düşmürük, görüşür xəyallarımız. Nə ki deyə bilməsək, ruhumuz danışar bizim. Bir-birini görə bilsək, yuxumuz qarışar bizim. Bir arzu tut. Bu gece gözlerimi hayalına gelin gidin. Tahran hiç olmazsa bir yüzünü körüm gidin. Alacağım bu candasa onu sana verin gidin. Sen rahat özümsün ben de rahatım gidin. Bu gece gözlerimi hayalına gelin. Bir üzülürüm gidin. Alacağım bu candasa onu sana verin gidin. Sen rahat özümsün ben de rahatım gidin. Bir arzu tut. Sığal çeker korkuram ayrılanlara ama bizi misal çeker. Geri dönmedim kovuşak biraz insafa gelmedim. Ah demiştim bir olak sözünü tutabilmedin. Bir arzu tut. Bu gece Verilişin baş sponsoru Berga çayları. Xüsusi sponsor Chipsim çipsləri.